Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, bugün biz sizə möhtəşəm bir zikir öyrədəcəyik. Elə bir zikir ki, onun savabı qiyamət günü tərəzidə ən ağır gələn savablardan olacaq. Bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem sübh namazını qılır və Cüveyrirənin yanından qalxıb gedir. Cüveyrirə radiyallahu anh, Peyğəmbər sallallahu aleyhi ve sellemin həyat yoldaşı, Rasulullah sallallahu aleyhi ve sellem qaydana dək oturduğu yerdə zikr edir. Nəhayət, gün doğduqdan sonra Peyğəmbər sallallahu aleyhi ve sellem qayıdır. Cüveyrirənin elə oradaca oturduğunu görür və soruşur. Sən hələ də zikr edirsən, qadın bəli deyə cavab verir. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem ona belə buyurur. Mən isə səndən ayrıldıqdan sonra 4 kəlməni 3 dəfə dedim, sənin indiyə dək etdiyin zikirlərin hamısının savabından daha çox savab qazandım. Odur ki, sabah-sabah Allahı zikr etdi. Subhanallahi və bihamdihi, ədədə xalqihi, və rida nəfsihi, və zinətə arşihi, və midədə kəlimətihi. Allaha təriflər və həmsənalar olsun. Yaratdıqlarının sayı qədər, razı qaldığı qədər, ərşinin ağırlığı qədər və kəlmələrinin sayı qədər. Diqqət edin, bu qədər Allaha tərif edirsən, həm sənalar edirsən, bunun sayı, hesabı yoxdur. Yalnız Allah bilir və savabını da yalnız Allah yazır. Allahın yaratdıqlarının sayı, kəlmələrinin sayı, ərşinin ağırlığı, bunun hamısını yalnız Allah bilir. Odur ki, əziz müsəlmanlar, hər səhər gün çıxana qədər bu 3-4 kəlməni 3 dəfə deməyi unutmayın. Böyük savabdan məhrum etməyin özünüzü. Allah hamınıza kömək olsun ki, bu zikri etməyi müvəffəq eləsin.